bilmirəm aralarında nə olmasa, onu qız mənə qarşı belə, sən ki, kax, budur mən tanımır. Heç mənə salamır. Sən nəsə problemin olub? Sənin heç nə ondan mənim, bir kəlmə də artıq əsri əksinə deyib ki, ay Allah, nə təqay. Amma mənim də onunla deyib ki, bunlar rədd eləməli. İki dəfə sən çıxmışsan səssiz olmaya, mənə tüpürməzlər ki, sən yol şəkilini atırsan, o iki dəfə qoca arvadı çıxardır sonra. Yox, mən çıxıb, gərdim ki. Sənə demirəm axı, deyirsən mən ki, yox. Elə deməyəsən də ki, açıqlamayasın. Hə də, o da. O da olmur axı. Fatma Hanım, sizi oraya çıxarmaq ancaq sizin isteyinizlə olduğunu. Özümü sınıram, görüm xalq. Amma yox, sınadınız Fatma Hanım. Hamınız deməyin. Axı, sınıyıram deyəcəksiniz, xalq deyəcək ki, oynayırsınız mənə. Attıq, heç nə olmaz. Attıq də. Bilmir. Mənim şəkilimi kim atır ki? Heç kim atmır. Kim? Kim dedi? Mən sənə dedim mənim şəkilimi, fotoqrafımı. Sənə demiş, hə? Elə mən qoy veriliş başlasın, qalca mən burada heç kim ətdim, valla. Sən aləmi qatma da bir-birinə, qurban ol. Nə qatmışam? Niyə qatmışam? Sənə mən demişəm. Kim çıxır, o çıxsın, aləmi. Bu qız qalıb burada ortalıqdır. Mənə deyir ki, kimin şəkilini atırsınız? Gəl deyir, sən mənim şəkilini at, mən sənə şəkilini atıram. Atın da, atın. Mən dedim, mən Fatma xanımın şəkilini atıram. Atın. Yox, mən dedim, sənə şəkilini atıram. Atma mənim şəkilimi, ged onun şəkilini al. Fatma xanım, nə olub, heç sənə eynəmişəm? Mən heç sənə eləməmişəm. Nə eynəmişəm, heç gedmək istəyirsən? Gülsən, vay, satqınlar. Ortalda mənə qoymuyordu, mən pis oluram axı sonra. Mən nəyəsə demişəm, yoxsa sən demişsən. Ay, bacı, ay, qardaş. Yazıq canım, keçib orada kiyib, gördümüşəm, elə bilə bilə. Ay, iki insanlar... Heç kimə deməmişəm. Ortalıqda qalmışmadır, mən neyəyim? Neçə olur, Ramal, sən mənim şəkilim, mənim Ramal, mən heç səndən gözləmirəm, bu nə hərək? Fatma xanım, mən sizdən gözləmirəm, başa düşürsünüz? Bir şey oynayın, bir şey deyin, ayıbdır. İki yüzlü hərəkətlər eləməyəm. Bəs burdan burada niyə geçər vaxtlar bir-birini niyə alladır axı? Açıq oyununda denən mən şəkil atmaq istəyirəm, hədəfim budur. Valla, mən çatmaq istəyirəm. Demir, deyir, gedmək istəyirəm, mədir, qurmaq istəyirəm. Deməli, mən sizi əsəbləşdirib cəmatı bir qarşısında indi şey ilətirmək istəyirəm. Bu nədər hərəkətdir, bu nədər oyundur?